Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənilər Qarabağda növbəti dəfə təxribatı əl atıblar. Xankəndi, Xəlifəli, Turşusu, torpaq yolundan istifadə etməklə Ermənistan Respublikasından hərbi ləvazimatların, silah-sursatın və şəxsi heyətin Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə daşınmasının qarşısı alınarkən düşmənin nəqliyyat vasitəsi sıradan çıxarılıb. Bununla bağlı görüntülər əldə etmişik. Müvafiq fotolarda UAZ markalı yük avtomobilinin atışma zamanı tamamilə yararsız hala düşdüyü əks olunub.